Salam dəyərli izləyicilərim. Bugün sizə Bilgəhin gözəl yerində Damla Şadlıq Sarayının yaxınlığında ümumi 5 sot torpağın içində yerləşən bu gözəl villanı sizə təqdim edirəm. Əzizlərim, bir həyətdə 2 ev. Bu evdən əlavə həyətin girişində də gələndə göstərəcəm indi. Bir dənə evimiz var ki, kim istəsə onu obyekt edə bilər, kim istəsə onu yəni xodu çölədə kirayə də verə bilər, amma natamam təmirlidir. Evimizin əziz izləyicilərim, böyrünə, arxasına keçməyə bax burada xodu var. Evimiz çox gözəl, son model tikilmiş evdə əzizlərim. Gedək əziz izləyicilərim, evimizdə tanış olaq. Əziz izləyicilərim, 172 nömrəli marşrut evimizin yaxınlığından keçir. Bu evimizin giriş hissəsidir. Yer istif oldu. Bura qonaq otağıdır. Bura mətbəx. Bura ailə yataq otağı. Bura sanuzel. İndi əzizlərim, gedən evimizin ikinci mərtəbəsində tanış olağım. Əzizlərim, evimiz həqiqətən çox gözəl, xoşa gələn şirin evdə əzizlərim. Qiyməti 148 min manatdır. Sənədlərin qaydasındadır.